Zaqatalada 26 yaşlı bir gəncin müəmmalı şəkildə qolları kəsilib. Hadisə dünən axşam saat 23:45 radələrində baş verib. Zaqatala şəhəri Azərbaycan prospektində yaşayan 1989-cu il təvəllüdlü Bəşirov Vüsal Vahidoğlunun hər iki qolu bilək nahiyəsindən tamamilə kəsilib. Zərər çəkən Zaqatala Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Onun üzərində təcili cərrahi əməliyyat aparılıb. Hələlik hadisənin kim tərəfindən və hansı səbəbdən törədildiyi barədə dəqiq məlumat yoxdur. Faktla bağlı Zaqatala rayon polis şöbəsi tərəfindən hadisəni törədən şəxs və yaxud şəxsləri müəyyənləşdirilərək istintaqa cəlb edilməsi istiqamətində araşdırmalar aparlar. Mən 50 yaşım var, pulun üstündə olub, 1350 man. Dediyiniz kimdir bəs vaxtdan? Rəşqa dedim, Qaqarində yaşayır, bilməm, onu bir-iki dəfə görmüşəm. Amma dedi ki, Zəngəllidən oğlan əllərini doğramışı, əllərini doğramış. Mən pis oldum deyəndə dedi, çığırmadı, lazım gəl sənin də əllərini doğrayasın. Erməni ermənidir, bu hərəkəti eləməmişdi. Mən oğlum, bir dənə oğlum var həyatda, onu invalid